1949-cu ildə yaradılan və uzun illər Avropanın ən nüfuzlu siyasi təşkilatlarından olan Avropa Şurası hazırda ciddi böhran yaşayır və qurumda baş verən prosesləri təhlil etdiyi də belə aydın olur ki, təşkilatda ikili standartlar mövcuddur. Səbəblər nədir? Müzakirə edəcəyik. Xoş gördük, hörmətli tamaşaçılar. Qonaqlarımız. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin xarici siyasət şöbəsinin müdiri Cavid Vəliyev. Prezident yanında QHT-lərə dövlət dəstəyi şurasının üzvü, siyasi elmlər üzrə fəlsəfə doktoru Rufiz Qonağov. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu. Və Azərbaycan Milli Elmlər Akademiyasının Qafqazşünaslıq İnstitutunun əməkdaşı Aydın Eyvazov. Xoş gəlmişsiniz, hər birinizi xoş gördük və bugün müzakirə edəcəyimiz mövzuya Prezident İlham Əliyev, Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə görüşündə də toxundu və söhbətimizə başlamazdan əvvəl istəyərdim həmin o çıxışdan bir hissəni dinləyək, daha sonra həm də söhbətimizin istiqamətləri müəyyənləşsin. Keçən ay Strasburqda Avropa Şurası Parlament Assambleyasının toplantısında Türkiyənin nümayəndələri tam heyətlə Azərbaycanın haqq işinə öz dəstəyini göstərmişlər, bir daha həmrəylik, dayanışma göstərmişlər, bir daha göstərmişlər ki, onlar həqiqətin, ədalətin yanındadır. Və Azərbaycan nümayəndə heyəti də öz növbəsində hər zaman Türkiyəni dəstəkləyir və biz sizinlə Avropa Şurasının Parlament Assambleyasında fəaliyyət göstərən insanlar kimi bu təşkilatı yaxşı tanıyırıq. Əfsuslar olsun ki, 20 il ərzində bu təşkilat Azərbaycanı hədəf seçib. Türkiyəni isə daha uzun müddət ərzində. Və xatırlayıram, ilk dəfə mən Azərbaycan nümayəndə heyətinin rəhbəri kimi Avropa Şurasının Parlament Assambleyasının işində fəaliyyətini başlayanda mənim ilk addımım Azərbaycan heyətini Türkiyə heyəti ilə görüşdürmək idi və biz birinci gün görüşüb, razılaşdıq, anlaşdıq ki, bütün məsələlərdə bir-birimizə daim dəstək olacaq. Əfsuslar olsun ki, Avropa Şurasında o illərdən bəri hesab edirəm ki, deqradasiya prosesi gedir. Bu təşkilat beynəlxalq müstəvidə öz əhəmiyyətini itirməkdədir. Təşkilat dünyada gedən proseslərə heç bir təsir etmək gücündə deyil. Təşkilatın nüfuzu çox aşağı düşüb və bunun yəqin ki, başlıca səbəbi təşkilatda hökm sürən riyakarlıq, ikili standartlar və ədalətsizlikdir. Bəli. Riyakarlıq, ikili standartlar, ədalətsizlik. Cavid müəllim, axı bu üç məfhum qurum özü yaradıldığıda onun o fundamental prinsiplərini təşkil edən məfhumlardan ciddi fərqlənir. Yəni, tam təzadlı bir fikirlərdir və əksliyi təşkil edir. Nə baş verir qurumda və axı bu sistemli şəkildə həm də təşkilatın dövlət başçısı qeyd etdiyi kimi nüfuzdan düşməsinə səbəb olur? Əvvəla bunu qeyd edeyim ki, həqiqətən də Avropanın qurumları son illərdə sadəcə bu məsələ ilə qədər bir çox məsələdə mövqeyini və nüfuzunu itirmək üzrədir. İstər ölkələrin daxilində və Avropa qurumlarının öz daxilində baş verən siyasi çəkişmələrdə bəzi qüvvələrin rolunun artması və bu qurumların mövqeyinin zəifləməsi və istərsə də Avropa qurumlarının iddialı olduğu bölgələrə yönəlik ortaq mövqe sərgiləyə bilməməyi bu təşkilatların, Avropa təşkilatlarının mövqeyinin zəifləməyinə səbəb olur. İkinci tərəfdən Avropanın özündə Avropaya üzv olan dövlətlər arasında çox ciddi fikir ayrılıqları var. bu da qurumlara çox mənfi təsir göstərir və eyni zamanda bu da qurumların almış olduğu qərarlara da mənfi təsirini göstərmiş olur. Və bunun ən böyük nümunəsini biz Almaniya ilə Fransa arasındakı çəkişmələrdə və ya Brexit hadisəsində yaşadıq. Digər bir məsələ Azərbaycan baxımından həqiqətən də Avropa dövlətlərinin bir çoxunun Azərbaycan ərazilərinin işğal məsələsində mövqe ortaya qoya bilməməsi Azərbaycan üçün çox ciddi ki, Azərbaycan çox ədalətli mövqeyə sahib olmasına baxmayaraq bu Azərbaycan ciddi narahatçılıq yaratdı. Və cənab prezidentin də qeyd etdiyi kimi ikili standart
ki, bu ikili standart ən çox narahat eləyən məsələnədir. Bu da bundan ibarətdir ki, bəzi dövlətlərə qarşı Avropa qurumlarının fərqli yanaşmasıdır. Bilirsiniz, beynəlxalq münasibətlər sistemində belə bir ifadə var. Dırnaq arasında demokratik müdaxiləçilik deyə bir ifadə var. Bu, bir çox, xüsusən də qərbdə dövlətlərin xarici siyasətlərində çox istifadə olundu. Buna bəzən də neoliberal müdaxiləçilik də deyirlər. Əslində bu... Son 20 ildə biz bunun, yəni, bəli, şahid olur biz, ən azından, yəni yaxın tarixdə. Bəli, Azərbaycan olaraq biz son müstəqilliyi əldə etdikdən sonra bunun şahidi olduq, amma bu uzun müddətli belə bir strategiya var, bunu həyata keçirdilər. Bəzi ölkələrdə bu katastrofik faciələrə gəlir. Bəli, yəni, yəni onu da şahidi. Belə deyim də isə, bəzi ölkələrə bu müdaxilə katastrofik nəticələr yaradır, bəzi ölkələrə müdaxilə edərsən, bəzi daha bu cəhətdən daha pis vəziyyətdə olan ölkələrlə müttəfiqliklərini davam elətdirirlər. Bu mənada bu demokratik müdaxiləçilik, liberal müdaxiləçilik çox məşhur bir yanaşmada dövlətlərin xarici siyasətində və heç də əsas hədəf demokratiya insan hüquqları deyil. Bu daha çox bundan istifadə eləyərək qarşı dövlətləri, qarşıdakı dövlətləri sıxışdırmaqdır. Və Cənab Prezident çıxışında da qeyd elədi, Ermənistanla Azərbaycanı, Azərbaycana buradan yanaşmanı qeyd elədi. Mən bu son günlərdə Ermənistanda hakimiyyətlə Konstitusiya Məhkəmə arasında çox ciddi bir qarşı durma var və dünən Ermənistan parlamenti müxalifətin etirazına baxmayaraq bir qərar qəbul elədi və Konstitusiya Məhkəməsinin 9 üzvündən 7-sinin vəzifədən uzaqlaşdırılmasını və bunun Ermənistan hakimiyyətinin çoxluqda olduğu parlamentdə 7 üzvün yenidən təyin olunmasını qərarlaşdı. Əslində, bu da bir siyasi müdaxilə idi. Yəni, orada da çox tənqidlər oldu ki, müxalifətin mövqeyi bu məsələdə heç də nəzərə almadı. Dolayısıyla, burada bütün bunların hamısını bir yerdə analiz elədiyimiz zaman bunu görürük. Əlbəttə, Azərbaycan bugün haqlı olaraq həm işğal məsələsində, həm də ikili ölkələrə görə yanaşma məsələsində bir ikili standartdan şikayət eləyir, narazıdır. Cavad, mən sizin sözünüzə qüvvət, yəni ikili standartlar demişkən, əgər məsələni bir qədər də genişləndirsək, biz burada həm ölkəmizə qarşı işğalçılıq siyasətini davam etdirən Ermənistana münasibətdə bu qurumun ikili standartlarını görürük. Eyni zamanda quruma üzv olan digər dövlətlərə münasibətdə, ələl-xüsus qərb dövlətlərinə münasibətdə, inkişaf etmiş ölkələrə münasibətlərdə biz fərqi görürük və bu nöqtəyi nəzərdən biz bu ikili standartlarla... Ona görə də dedim, demokratik müdaxiləçilik deyə belə dırnaq arasında məşhur bir yanaşma var dövlətlərin xarici siyasətində. Hansı dövlətlərdə isə nədənsə narahatlar. Məsələn, mən elə düşünürəm ki, bu günlərdə Azərbaycanda yaşanan islahat hərəkatı, siyasi, iqtisadi, sosial sahədə yaşanan dəyişikliklər və xüsusən Azərbaycanın parlament seçkilərindən əvvəl ölkədə yaranan siyasi abhava, müsbət abhava bu baxımdan bu məsələyə daha çox diqqət ayrılmalıydılar. Amma nəinki... Bəli, sizin bu qeyd etdiyiniz dəyişiklikləri, ümumiyyətlə, islahatları, fundamental islahatları bəlkə də görməzdən gəlirlər, Rufus müəllim. Və ələl-xüsus biz vacib tədbirlər ərəfəsində, ictimai, siyasi, önəmli hadisələr ərəfəsində biz bu hadisələrə şahid oluruq və elə yanvarın 30-da qəbul edilən qətnamə də yəqin ki, bu silsilənin davamı kimi qəbul edilməli və Azərbaycan cəmiyyəti təbii ki, bu məsələ məhz bu kontekstdən yanaşır. Ümumiyyətlə, bunu necə qiymətləndirə bilər və niyə məhz hazırda seçilməsi və bunun vaxtının seçilməsi də ayrıca bir müzakirə ediləsi bir məsələdir yəqin ki. Bəli, Üfət müəllim, bu həqiqətən də doğrudan da belədir və biz cənab prezidentin də qəbul zamanı çıxışında gördük ki, həqiqətən də 20 il ərzində Avropa Şurası Azərbaycanı hədəf seçib və Azərbaycan həmişə seçkilər ərəfəsində, eyni zamanda ölkəmizdə böyük tədbirlər keçirilən ərəfədə, tutaq ki, 1-ci Avropa oyunları, 4-cü İslam həmrəyliyi oyunları, Avroviziya mahnı müsahibəsi və ümumiyyətlə seçkilər, prezident seçkiləri, bələdiyyə seçkiləri və indi də parlament seçkiləri ərəfəsində bir neçə gün qalmış təqribən belə bir qətnamənin ortaya çıxması bu təsadüfü hal deyildi. Və burada qeyd olunduğu kimi Azərbaycan
Avropa Şurasının və digər demokratik təsisatların və eləcə də beynəlxalq qurumların tam hüquqlu üzvü kimi indiyə qədər üzərinə düşən bütün öhdəlikləri yerinə yetirib. Yəni, ölkəmiz ölkə başçısı səviyyəsində, parlament səviyyəsində bütün qarşıda duran vəzifələrin öhdəsindən gəlib. Amma bunun müqabilində Azərbaycan bugün nə qazanıb? Biz baxsaq ki, Cənab Prezidentin də qeyd etdiyi kimi, Azərbaycan bu illər ərzində Avropa strukturları ilə əməkdaşlıq etdi, hətta onların tövsiyələrini də yerinə yetirdi. Və ab-hava göz önündədir. Bugün ölkəmizdə artıq, demək, iki gündən sonra növbəti parlament seçkiləri keçiriləcək, növbədən kənar parlament seçkiləri və bu indiki şəraitdə bu qədər namizəd iştirak edir. Mən mindən artıq 1300-1400 namizəd qatılmışdı bu seçkiyə və onlar iştirak edir. 20-dən yuxarı siyasi partiya iştirak edir. Bugün ölkəmizdə internet azad, sərbəst, kütlə informasiya vasitələri var bu qədər və eyni zamanda 3500-dən artıq qeyri-hökumət təşkilatı fəaliyyət göstərir. 50-dən yuxarı siyasi partiya və onun da yarısına yaxını təqribən bu seçkilərdə iştirak edir. Və belə bir halda bu qədər ölkənin siyasi mənzərəsi zəngindir. Hansı demokratik təsisatdan söhbət gedə bilər ki, bu günləri Azərbaycana qarşı bu hədəf seçilir? Və həmçin seçkinin özünə münasibətdə? Tamamilə. Seçkinin özü üçün bu günləri bütün hər dairədə, 125 dairə üzrə kifayət qədər rəqabətlik mühiti yaradılıb və biz görürük ki, hətta monitoringlər nəticəsində də, yəni hər dairədə demək 3, 4, 5, 10-dan yuxarı hətta namizədlər var ki, onlar bərabər şəkildə mübarizə aparırlar və bütün bunlar eyni zamanda həmin Fransanın, Amerika Birləşmiş Ştatlarının və digər xarici ölkələrin keçirdikləri rəy sorğularında da özünü göstərir. Və ikinci bir tərəfdən ölkəmizdə islahatlar başlayıb və bu islahatlar zaman-zaman həyata keçirilir və indi növbəti mərhələsi həyata keçirilir islahatların. Bütün bunlar olduğu halda və eyni zamanda Azərbaycan bugün təcavüzə məruz qaldığı halda, işğala məruz qaldığı halda Ermənistan tərəfindən, niyə Avropa Şurası, Avropa strukturları buna qarşı Ermənistanı öz adı ilə təcavüzkar kimi çağırmaq əvəzinə Azərbaycanı hədəf seçirlər? Bu bir daha onu göstərir ki, həqiqətən də burada ikili standartlar var, həqiqətən də burada ayrı seçkiliyi var. Qərəz var. Qərəz var və növbəti qarayaxma kampaniyasının və növbəti təzyiqin bir metodudur ki, Azərbaycan yenə də hədəf seçilib. Və Azərbaycan ilk dəfə deyil ki, hədəf seçilib və Cənab Prezident də qeyd etdi ki, bu belə bir vəziyyətdə əlbəttə ki, Azərbaycan artıq görür ki, Avropa Şurasının özündə islahat getməlidir. Avropa Şurasının, Avropa strukturlarının özləri demokratik olmalıdırlar, özləri ilk növbədə ədalətli olmalıdırlar. Ədalətli olmayan bir təşkilat başqasında ədalət axtarır və belə bir şəraitdə əlbəttə ki, Azərbaycan üçün də Avropa Şurasının önəmi və əhəmiyyəti azalır. Təşəkkür edirəm. Biz Aşbağın qəbul etdiyi qətnamədən danışdıq. Eyni zamanda söhbətimizin əvvəlində də qeyd elədik ki, artıq bu qurumun öz mövcudiyyəti barədə suallar yaranmaqdadır və onun nüfuzunun düşməsi barədə belə bir yekdilirək formalaşmağa başlayır və Azərbaycan televiziyası olaraq biz də Aşbağın son sessiyasında baş verən prosesləri yaxından izləyirdik. Bizim əməkdaşımız Elzar Ağayev sessiyalarda iştirak edirdi və istəyərdim Elzar Ağayevla hazırda canlı bağlantı quraq və o bizə baş verən proseslər haqqında öz gördüklərini müşahidə etdiləri barədə də bir məlumat versin və hazırki vəziyyət haqqında onun fikirlərini öyrənək. Elzar, xoş gördük. Salam Rüfət, salamlayıram sizi və studiyamızın qonaqlarını. Təşəkkür edirəm. Artıq qeyd olundu, siz Avropa Şurası Parlament Assambleyasında müzakirələrdə iştirak etdiniz və ilk növbədə istəyərdim oradakı bu ümumi ab-hava necədir və təşkilatın özündə bu aktivliyi nə dərəcədə müzakirə oluna bilər və bu barədə fikirlərinizi alaq. Bəli, Rüfət, studiyamızdakı ekspertlərimiz əslində ətraflı şəkildə şərh edirlər bu olan hadisələri. Mən şərh vermək niyyətində deyiləm, sadəcə jurnalist kimi gördüklərimiz haqqında danışmaq istəyirəm. Bildiyiniz kimi, Azərbaycan televiziyası intensiv olaraq Avropa Şurası Parlament Assambleyasının sessiyalarını işıqlandırır. Gördüklərimiz isə ondan ibarətdir ki, həqiqətən də deqradasiya prosesi gedir və bu deqradasiya prosesi bu sessiyada başlamayıb, daha əvvəlki sessiyalardan start götürüb. Təsəvvür edin, 47 ölkədən 324 Parlament Assambleyası üzvü var və bu sessiyalar ərzində şəxsən mən o zalın yarıdan çoxunun dolduğunu görməmişəm. Yəni, maksimum 120-130 Assambleya üzvü müzakirələrdə iştirak edir və üzvlərin də çoxu dəhlizlərdə olur müzakirələr zamanı və yaxud da Parlament Assambleyası üzvlərini üçün nəzərdə tutulmuş bir kafe var orada, orada əyləşirlər. Və iclasada iştirak etmirlər. Zalda olanlar da yalnız
böyük əksəriyyəti bu bizim lentə aldığımız kadrlardan da aydın görünür bəzən. Mobil telefonlarda, planşetlərdə öz şəxsi işlərlə məşğuldurlar və yalnız səs verilmə zamanı onlar yerlərinə qayıdırlar və düyməni basırlar. Bax, belə bir yanaşma mövcuddur. Həqiqətən də Avropalı parlamentarilərin özləri üçün də maraqsızlaşmaqda da Avropa Şurası Parlament Asambleyasının fəaliyyəti. Ona görə də artıq bəzi təkliflər irəli sürülür. Sessiyaların sayının azaldılması və yaxud da sessiyaların günlərinin bir həftədən 4 günə endirilməsi ilə bağlı təkliflər irəli sürülür. Rüfət və bunun əsas səbəblərindən biri qurumun ikili standartları da təbii ki, amma həm də qurumun özünün qəbul etdiyi sənədlərin heç bir şey yaramaması və kağız üzərində qalması. Təsəvvür edin, Avropa Şurası Parlament Asambleyasının son dövrlər qəbul etdiyi ən qəti sənəd, daha doğrusu ən qəti qərar Rusiya ilə bağlı olub. Rusiyanın səs vermə hüququnun dondurulması və bundan sonra Rusiya qurumu tərk etdiyini elan etdi. Təbii ki, Rusiya üzvlərin sayına görə Avropa Şurasının büdcəsinə ən böyük vəsait ödəyən bir ölkədir və Rusiya qurumu tərk edən kimi ciddi maliyyə böhranları yaşanmağa başlandı və biz də bunu bir jurnalist kimi öz fəaliyyətimizdə hiss etdik. Və sonradan da heç bir şərh verilmədən geri çağırdılar, qəbul edilən sənədləri qeyd elədi Zeyzar. O qətnamələrdən biri də yanvarın 30-da Azərbaycana münasibətdə qəbul olunub və orada da yenə də qərəzli mövqeyinin bir şahidi, eyni zamanda əsassız iddiaların və böhtanların şahidi. Siz həm də parlament üzvləri ilə ünsiyyətdə olursunuz, sizin təmaslarınız olur, təbii ki, sesiyadan kənarda da, sesiya vaxtı da. Deputatların fikirləri nədən ibarətdir? Yəni, Azərbaycana münasibətdə qəbul olunan bu qətnamə bütün mü deputatların fikrini əks etdirir özündə? Qətiyyən, Rüfət, qətiyyən onlarla Avropa Şurası Parlament Asambleyasının üzvü həm bizə verdiyi müsahibələrdə, həm də ki, ümumiyyətlə, həmin müzakirələr zamanı bu qətnaməyə, bu məruzəyə öz etirazını bildirmişdilər. Rusiya və Türkiyəni təmsil edən deputatlar bu arada danışmışdı. Mən bunun üzərində çox dayanmaq istəmirəm, çünki kimsə düşünə bilər ki, bu iki ölkə bizim strateji tərəfdaşımızdır və onların bizim mövqeyimizi müdafiə etməsi təbiidir. Amma təsəvvür edin, İtaliyadan olan Maria Rizzotti çıxış etdi, açıq şəkildə öz həmkarlarının üzünü tutaraq bildirdi ki, siz Azərbaycanda baş verən prosesləri görmək istəmirsiniz, Azərbaycanda həyata keçirilən islahatları görmək istəmirsiniz və o Ermənistan nümayəndələrinə bildirdi ki, siz burada Azərbaycanı tənqid edirsiniz, amma öz ölkənizdən xəbəriniz yoxdur, sizin ölkənizdə hansı cinayətlər, hansı siyasi təqiblər qeydə alınır. Böyük Britaniyadan olan John Howell, Fransadan olan Jerome Lambert, İsveçirdən olan ekspert, əvvəlki Avropa Şurası Parlament Asambleyasının keçmiş üzvü Filippo Lombardi həm müsahibələrdə, həm də iclasda çıxışları zamanı Azərbaycanda həyata keçirilən islahatları, xüsusilə məhkəmə hüquq sisteminin təkmilləşdirilməsi ilə bağlı həyata keçirilən islahatlara diqqət çəkdilər və bunları görmək lazım olduğunu öz Avropalı həmkarlarının diqqətinə çatdırdılar. Bax, bu ölkələr, İtaliya, Böyük Britaniya, Fransa, İsveçrə və digər ölkələr demokratiyanın beşiyi sayılan ölkələrdir və demokratik dəyərlərə, insan hüquqları necə həssas yanaşan bir ölkələrdir, siz bilirsiniz və bunlar Azərbaycanın mövqeyini müdafiə etdilər. Rüfət, vaxtımız varsa mən bir məqama toxunmaq istəyirəm. Bu da əslində Avropa Şurasında deqradasiyanın və necə bir böhranın yaşandığını göstərən bir məqamdır. Təsəvvür edin, Avropa Şurası Parlament Asambleyasının qış sesiyası zamanı sesiyanın əvvəlində çox maraqlı bir qərar qəbul olundu. Qurumdakı 10-a yaxın ölkənin, 9 ölkənin daha dəqiq desək, fəaliyyəti sual altına alındı və səbəb çox maraqlıdır. Bu ölkələrdə qadın hüquqları, qadınların parlamentdə qanunverici orqan təmsil olunmasında ciddi problem var və bu ölkələrin parlament gender bərabərliyi ciddi şəkildə bozulur. Və bu ölkələrin arasında həqiqətən də başqalarına demokratiya dərsi keçməyə çalışan ölkələr də var idi. Təsəvvür edin, bu ölkələrdə fundamental hüquq olan qadın hüquqlarının təmin edilməsi ciddi böhran şəraitindədir. Azərbaycanda isə mübahisə üçün qeyd edək ki, qadınlara 100 ildən öncə səs vermə hüququ verilib, hansı ki, onda elə Avropa ölkələrdə bu təmin edilməmişdir. Azərbaycan parlamentində zərif cinsi nümayəndələri təmsil olunur və Avropa Şurası Parlament Asambleyasına göndərdiyimiz nümayəndə heyətinin tərkibində də onlar geniş şəkildə təmsil olunurlar. Təşəkkür edirəm fikirlərinizə görə. Ezar Ağayev idi bizlə canlı bağlantıda. Fikirlərinizə işlə, yəni bir çox məqamlara toxunuldu. Həm də o qeyd edildi ki, parlamentarının özləri tərəfindən də bu qətnaməyə bir əks mövqə nümayiş etdirilir açıq şəkildə. Əlbəttə, yəni orada Azərbaycanın tənqid edənlər kimi Azərbaycanda baş verən proseslərdən həqiqi mənada xəbəri olan insanlar da vardır və bunlar da müxbirizində qeyd elədiyi kimi öz çıxışlarında Azərbaycanda baş verən prosesləri mümkün olduğu qədər anlatmağa çalışıblar. Amma mən bir məsələyə də toxunmaq istəyirəm ki,
Azərbaycanın üzvü olduğu sadəcə Avropa qurumları deyil, eyni zamanda dünən Azərbaycanda Türk dilli ölkələrin xarici işlər nazirlərinin iclası keçirildi, keçən il Azərbaycanda qoşulma mərəkatının zirvə görüşü keçirildi. Yəni, hər iki quruma sədirliyi Azərbaycandadır. Hal-hazırda Azərbaycandadır və hər iki qurum biraz əvvəlki çıxışlarımızda qeyd elədiyimiz məsələləri baxımından Azərbaycanın mövqeyini dəstəkləyən qərarlar və qətnamələr qəbul olmuşdur. Məsələ, dünənki Xarici İşlər Nazirlərinin görüşündə Dağlıq Qarabağ məsələsində yenə Azərbaycanın mövqeyi ciddi şəkildə dəstəkləndi və bunu da qeyd eləmək istəyirəm ki, məsələn, Cənab Prezident Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ilə də görüşü zamanı qeyd elədi. Bu, Avropa qurumları sadəcə Azərbaycanla mövqədə deyil, eyni zamanda Türkiyəyə qarşı mövqədə də ikili standartlarla çıxış edirlər. Məsələ, bunu Azərbaycan və Türkiyə timsalında izah elədiyimiz zaman bunu görə bilərik ki, məsələ, Türkiyəyə qarşı olan terror təşkilatının üzvləri Avropa qurumlarının ofislərində tədbirlər keçirlər, Avropa parlamentdə tədbirlər keçirlər və ya Azərbaycan ərazisini işğal eləmiş insanlar gedib orada çıxışlar eləyə bilər və ya sənədlər yaya bilirlər. Buna baxmayaraq dediyim kimi, sadəcə Avropa qurumları yoxdur, dünyada çox fərqli qlobal və regional başqa təşkilatlar da vardır və Azərbaycan bunların bir çoxuna üzvdür və hətta qeyd edəniniz kimi Qoşulma Mərəkatının Türk Şurasının, ki Türk Şurasının qurucu 4 üzvündən biridir və bunların üzvü də Azərbaycan və bu mənada onlarla da fəaliyyətlərini də, yəni dünya sadəcə Avropa qurumlarından ibarət deyil. Yəni başqa ifadə ilə dünya 5-dən böyük deyə bir ifadə var Birləşmiş Millətlər Təşkilatının 5 daimi üzvü haqqında. Yəni dünya Avropa qurumlarından daha böyükdür. Mən təşəkkür edirəm sizə. Cavid müəllim qonşu telekanallardan birinə müsahibə vermək üçün bizi tərk etmək məcburiyyətindədir. Fikirlərinizi bizimlə bölüşdüyünüzə görə təşəkkür edirəm. Alqışlarla yola salın. Sağ olun. Dövlət başçısının Türkiyənin Xarici İşlər Naziri ilə görüşündə qeyd olunan əsas məqamlardan biri də, ya da bizim toxunduğumuz məsələ, yəni Avropa ölkələrinin özlərinə münasibətdə bu qurumun ikili standartlara yol verməsi ilə bağlıydı. Yəni, Avropada insan hüquqlarının pozulması barədə polis qəddarlığına, polis zorakılığına göz yumulur. Bunlar haqqında heç bir qətnamə filan qəbul edilmir və istəyərdim çıxışdan həmin hissəyə bir daha nəzər sala, daha sonra söhbətimizi davam etdirəcək. Avropa Şurası Avropanın aparıcı ölkələrində polis qəddarlığına, zorakılığa, insanların öldürülməsinə polis tərəfindən diqqət yetirsin, bu ölkələrin qınasın, bu ölkələrin hüquq-mühafizə orqanlarına irad tutsun. Biz bunu eşitmirik. Biz televiziyada görürük. Demək olar ki, müntəzəm olaraq Avropanın aparıcı paytaxtlarında insanlar döyülür, əzilir, təhkir edilir, öldürülür, insanların gözləri çıxarılır və insanların üstünə itlər göndərilir, atlarla insanları əzirlər. Sanki bu demokratiyadır. İndi biz bunu deyəndə, mən bunu bir çox hallarda Avropadan gəlmiş və bizi tənqid etmək istəyən şəxslərə demişəm açıq. Onların cavabı yoxdur, susurlar. Amma otaqdan çıxan kimi yenə də öz bədnam fəaliyyətində başlayıb bizi ləkələmək istəyir. Biz buna əlbəttə ki, dözə bilmərik və Türkiyə ilə birlikdə biz mübarizə aparırıq. Bəli, birlikdə mübarizə məsələsi demişkən, yəni bu həm də həmin o platformalarda vahid mövqədən çıxış etmə anlamına gələ bilər və Türkiyə ilə strateji tərəfdaşla, dost və qardaş ölkə ilə bərabər, həm də digər ölkələrlə də bir koalisiya yaratmaq imkanı və birgə addımlamaq imkanı mümkündür və bu perspektivləri necə qiymətləndirmək olar? Bilirsiniz, dövlət başçısı ikili standartlardan danışanda böyük ehtimalla Fransanı nəzərdə tuturdu, çünki Fransada biz görürük ki, Sarı Jiletlərin hərəkatı polis necə miting, yürüyüş iştirakçılarına, davranışlarına itləri göndərir. Bundan əvvəkillərdə də üzr istəyirəm, digər ölkələrdə də var. Böyük Britaniyada da olub, Almaniyada da olub. Problem ondadır ki, bu həmin ölkələrdə baş verən hadisələr heç zaman Avropa Şurasında müzakirə olunur. İmkan verməyəcəklər. Çünki özləri çoxluq yaradılar, buna imkan verməyəcəklər. Bu, aydın məsələ. Avropa Şurasının Azərbaycan arasında münasibətlərə gəldiyidə isə 2000-ci illərin əvvəllərində biz Avropa Şurasının üzvü olduq. Hədəflərimiz var. İstəyirdik ki, Avropaya daha yaxın olaq. Amma məsələ burasındadır ki, bayaq Cavid bəy qeyd etdi, mən bütün Avropa təşkilatları eyni səbətə qoymaq istəməzdim. Çünki Avropa yalnız Avropa Şurasından ibarət deyil. NATO var, Avropa bir ittifaq var, Avropa parlamenti var, digər təşkilatlar var. Ya bu təşkilatlarla da Azərbaycan əməkdaşıdır. Bəli, yəni əməkdaşıq Avropa Şurasının açıq demək lazım ki, alınmadı.
Amma indi ki bizim müəyyən tənqidlər... Bu da qarşı tərəfin səbəbindən, yəni. Bəli, qarşı tərəf, amma mən onun tərəfdarı deyiləm ki, bütün ipləri də qoparaq. Niyə? Çünki, məsəl üçün, indi biz Avropa Şurasına haqlı olaraq tənqid edib. Belə tənqidlər əvvəllər olmuş. Məsələn, sizə xatırladım, Avropa Şurasının Azərbaycanla bağlı iki həm məruzəsi var. Andreas Gross, Andreas Herkel. Tez-tez Bakıya gəldi, bir hesabat hazırlamış, o da çox ciddi sürətdə tənqid olunur. Amma biz dialogu davam etdirik, biz dialogdan qopmadıq. Niyə? Çünki biz, məsəl üçün, o müstəvini, o platformanı tərk eləsə, Ermənistan qalacaq, Azərbaycan əleyhinə müxtəlif qətnamələrin qəbuluna çalışır. Yəni, tənqid etməklə bərabər biz dialogu da davam etdiririk. Və ikinci bir məqama da diqqət etdirməyinizi xahiş edərdim. Avropa Şurası, bəli, ədalətsiz qətnamələr qəbul edir. Özə bu tək Azərbaycana qarşı deyil. Çox üzr istəyirəm, söhbəti davam etdirəcək. Hazırda bizimlə söhbətə politoloq Nəzakət Məmmədova da qoşulacaq. Onu dəvət edək, fikirlərinizi davam etdirək. Xoş gəlmişsiniz, Nəzakət xanım. Sağ olun. Buyurun. Yəni, tək Azərbaycana qarşı deyil bu mövqe. Ukrayna, Rusiya, hətta Macaristan, Avropa dövlətlərinin bağlı da belə problemi var. Amma bir məsələyə diqqət etməsi xahiş edirəm, yenə də o məsələyə qayıdıram. Qarabağla bağlı. Baxmayaq ki, Avropa Şurasının, tutaq ki, insan haqları və yaxud demokratiya ilə məsələlərlə bağlı qəbul etdiyi bəyanatlar olsun, qətnamələr bizim xoşumuza gəlmir. Amma Qarabağla bağlı həqiqətən bizim maraqları xidmət edən müəyyən qətnamələr qəbul edib. O başqa məsələ ki, onlar da dövlət başçısının dediyi kimi kağız üzərində qalıb. Bəli, o da kağız üzərində qalıb. Amma yenə təkrar edirəm, Avropa Şurasında məncə dialog yenə də davam edəcək bu münasibətlərdə, bu gərginliyə baxmayaraq. Və bir məsələni xatırladım ki, əslində biz tutaq ki, Avropa Parlamentini götürsək, Şərq tərəfdaşlıq proqramında ara sıra tənqid olunur. Biz o proqramın üzvüyük. Amma son Avropa Parlamentinin Qarabağla bağlı qəbul etdiyi qətnamə həqiqətən Azərbaycanın ədalətli mövqeyini dəstəkləyir. Hətta Avropa Şurası olsun, Avropa Parlamenti olsun, NATO Parlament Assambleyası olsun, qəbul etdiyi Qarabağla bağlı bütün qətnamələr nəyə ki bizi dəstəkləyir? İşğalçının ünvanını da görsün. Ona görə mən tərəfdarıyam ki, bu tənqidlərimizə baxmayaraq, biz dialogu da bu təşkilatlarla davam edək və haqlı olduğumuzu onlara izah edək. Mən istərdim ki, hazırda rejissorumuz bir fragmenti ekrana versin. Monitorda həmin o qeyd etdiyimiz polis zorakılığı ilə və qəddarlığı ilə bağlı prosesdən sadəcə bir 15-20 saniyəli bir hissəni izləyək. Biz bir çox qərarlarda Azərbaycana münasibətdə fərqli qərarların şahidi olmuşuq. Bəli, hazırda bunları izləyirik. Yəni, itləri görürük burada, atları görürük, Nəzakət xanım. Bizim müzakirə edilmiş predmet, yəni bu ikili standartlar mövqeyini, yəni Avropanın özündə baş verən proseslərə heç bir reaksiya olmurdu. Yəni, bu yaxın tariximizin bir hadisələridir, eyni zamanda ona münasibətin olmaması da elə bir başa olaraq ikili standartlar bir göstəricisi kimi qiymətləndirilə bilər. Bunlar hamısı siyasi bir məsələdən, prismadan baxılan məsələlərdir. İstər Fransada olsun, istər Azərbaycanda olsun, Avropa Şurasının kompetensiyasına daxil olan istənilən coğrafi ərazidə, yəni onun yurisdiksiyası olan bir ərazilərdə məsələlərə əlbəttə ki, siyasi nöqtəyi nəzərdən yanaşılır. Yəni Fransanın özündəki məsələlər sırf siyasi bir çalarlar olan bir məsələ idi, orada bir çox məqamlar var idi. Buna görə də şura əlbəttə ki, buna münasibət bildirmədi. Yəni, o zaman münasibət bildirilir ki, o münasibəti bildirmək lazımdır, lazım gəlir. Ermənistana gələncə, əlbəttə, Ermənistandakı hakimiyyət, indiki hakimiyyət Qərbi və Avropanı qan eləyir. Çünki onların dəstəyi ilə, xeyir duası ilə bu rəngli inqilab baş verib və Paşinyan hakimiyyətə gəlir. Buna görə də Ermənistandakı prosesləri siyasi don geyindirmək istəmirlər, ona daha çox cinayət nöqtəyi nəzərdən baxırlar. Həqiqətən də o indi həbsdə olan şəxslər konkret cinayət əməllərinə görə həbs olunmuş şəxslərdir. Onların Kaçaryan və onun ətrafı cinayət məsuliyyəti doğuran hərəkətlərə yol veriblər. Və onların əməlləri məhz Azərbaycan ərazisindən başlayıb. 90-cı illərdə bizdə müharibə cinayətlərinə yol vermiş həmin şəxslər, sonradan Ermənistanda soyqırımda iştirak etmiş şəxslər. Bəli, bəli. Və sonradan onlar gedib Ermənistanda zorakı yolla hakimiyyəti ələ keçiriblər, konstitusion quruluşu dəyişməyə cəhd göstəriblər, hakimiyyəti ələ
keçiriblər və cinayət məsuliyyəti daşıyıblar. Yəni, hər iki ölkənin qarşısında, həm Ermənistan, həm Azərbaycan əhalisi qarşısında onların konkret cinayət əməlləri var və buna görə də bunlar məsuliyyətə cəlb olunublar, amma öz ərazilərindəki cinayətə görə, soyqırma görə yox. Soyqırma görə biz daha çox arzuluruq ki, onlar HAQ-a, beynəlxalq tribunalında məsuliyyətə cəlb olunsunlar, necə ki, keçmiş Yuqoslaviya və ərazisində olan hərbi canilər kimi. Lakin Avropa Şurası buna münasibət bildirmir, bu da aydındır ki, Paşinyanın hakimiyyəti və oradakı baş verən proseslər qərbi qani eləyir, tamamilə qani eləyir. Yenə deyirik, burada geosiyasi və ümumiyyətlə siyasi məsələlər var ki, Rusiyanın regiondan çıxarılması, İranın şimalında bir ərazinin, belə deyək ki, Ermənistanın fonu, Ermənistanın simasında bir forpost ərazinin formalaşdırılması. Bu baxımdan da Avropa Şurası məsələ üçün Ermənistandakı prosesləri görməzdən gəlir. Yəni, burada ikili standartlar deyilən məsələ buradan yaranır. O proseslərin mahiyyətinə varmaq istəyərdik. Aydın müəllim, bu prosesləri, yəni artıq bir neçəsini qeyd elədi, yəni sabiq prezidentlərdən biri həbsdədir, biri barədə cinayət işinin açılması gözlənilən proses davam eləyir. Lakin biz insan hüquqları prizmasından baxdıqda, ötən ilin yanvarında, səhv etmirəmsə, High News AM saytının direktoru, yəni rəhbəri, iki aylıq acılıq aksiyası ilə nəticəsində Nobaraşın həbsxanasında Mühər Yeğizaryan Adil aksiyası ərəfəsində ölmüşdür. Biz nə buna qarşı bir məruzə gördük, nə bunun insan hüquqları kontekstindən təhlilini gördük, heç bir qərar görmədik. Yəni, nə baş verir? Və Ermənistanın daxilində baş verən proseslər həqiqətən mi onların özlərinin göstərmək istədikləri o dırnaqarası cəmat təşkilatçı prosesi? 2001-ci ildən Azərbaycan Avropanın həqiqi üzvüdür. Gəlin, bir özümüz bir bir fikir verək ki, Avropa Şurası bu müddət arzında Azərbaycana qarşı hansı qətnamələri çıxarıb və işğalçı ölkə Ermənistana qarşı. Biz məsələləri təhlilində görürük ki, bu müddət arzında Avropa Şurasının çıxartdığı qərarların hamısı qərəzli, ikili standartlar və yaxud da onların hamısı kağız üzərində. Yaxşı, Paşinyan 2 ildə hakimiyyətə gəlib və 2 il müddətində dırnaqarası islahatlar arası çərçivəsində ancaq həbslər, siyasi təqiblər, jurnalistləri, işgəncələr. Məsələn, bir faktı deyim ki, son 3 ayda Ermənistanda 2 jurnalist həbs olunub. Bir jurnalist də siz bildirdiniz ki, Rüfət müəllim, Nisan portalının baş direktorunun müavini, Meyr Yeğizaryan, Nobaraşın həbsxanasında öldürüldü. Və bununla bağlı heç bir Avropa Şura tərəfindən heç bir nə qərar verildi. Nə bir, yəni, demək odur ki, bütün ikili standartlar bugün özünü Bəli, göstərilir. Əslində, aydın mənim sözünə həqiqət ondan ibarətdir ki, tək indiki zamanı götürməsə, 2008-ci də aydın mənim xatırlayın, Gülləbaran oldu, prezident seçkisində. Onlarla adam qətlə yetirdi. Avropa Şurasına aydındır ki, səs çıxmadı və yaxud indi dediyiniz sizin faktlar. Bunlar aydındır ki, ikili standartlardan çıxış edir. Ermənistanla bağlı məsələlər və yaxud keçən ay, deyəsən, keçmiş Milli Təhlükəsizlik Nazirinin də qətlə yetirdilər. Seyir Saksiyanın yaxın ətrafının həbsi, hansısa ta ki, ona qarşı bir siyasi mübarizənin tərkib hissəsidir. Amma onun siyasi rəqibləridir, Qarabağ klan əsas üzvləridir. Yəni, həm Koçaryan, cinayətkardır, Azərbaycana qarşı böyük cinayətlər törədilər. Həm Koçaryan, həm Səhər. Amma onlar Paşinyanın siyasi rəqibləri sayılır. Biz demirik ki, Avropa Şurası əlbəttə ki, onları müdafiə etsin. Amma bu məsələni müzakirəyə çıxara bilər. Özür, burada maraqlı məqam ondadır ki, Azərbaycan məsələni qaldıra bilməz Avropa Şurası. Bilirlər ki, biz düşmən mövqeyi. Bunu Avropalılar siz də dediniz. Avropalılar özləri qaldırmalıdır ki, Ermənistanda ümumiyyətlə nə baş verir? Niyə türm, Aydın müəllimin dediyi kimi, həbsxanalarda jurnalist ölür. Koçaryan həbsi nə ilə bağlı ola bilər? Sarkisyan ətrafı... 19 aydır, üzr istəyirəm, Şanım. 19 aydır Koçaryan məhkəməsi davam edir. 19 ayda nə qərar, nə bir hökum, hələ heç nə bilinmir ki, bu məhkəmə nə üçün gedir? Ondan əlavə polis olaraq çıxıları. Demək olar ki, bugün Ermənistanda fəaliyyət göstərən 9 həbsxananın hamısı dolub. Yer yoxdur, boş yer qalmıyor. Ancaq həbslər, siyasi təqiblər, ölkəni tərk etmək halları başlanıb gedir. Bu da bir sinərlə bağlı ola bilər. Yəni, düşünürlər ki, Nikol Paşinyan digər ölkələrdə olduğu kimi rəngin qılan vasitəsi hakimiyyətə gəlir. Güya bu demokratdır. Buna söz demək olmaz. Mən auditoriyanın suallarına keçid almaq istəyərdim. Sualı olan, fikri olan varsa, buyurun. Əvvəlcə, hər kəs salamlayıram. Bir Səhəli Dost Mərkəzinin könlüsü Mustafa Zadə Aytac. Mənim sualım belə olacaqdır ki, əlinizdə Aşbanın qətnaməsi yaxud sanksiya tətbiq etməsi ilə hansısa bir qlobal problemin yaxud regional münaqişənin həlli ilə bağlı bir fakt varmı? BMT kimi nüfuzlu bir qurumun qətnamələri yerinə yetirilmir. Bəs Aşba nə dərəcədə qlobal
problemləri həll etmək gücündədir. Qadirdir, bəli. Mən suala cavab olaraq bildirmək istəyirəm ki, ümumiyyətlə, həqiqətən də biz bu verilişin əvvəlində də gördük ki, Cənab Prezident İlham Əliyev qeyd elədi ki, baxmayaraq ki, bilirsiniz ki, Cənab Prezident özü də Aşbada Azərbaycan nümayəndə heyətinin rəhbəri olub vaxtı ilə və bu proseslərin içərisində olub. Bilavasitə, indiyə qədər əgər Avropa Şurasının və Avropa Şurası kimi digər Avropa strukturlarının da hər hansı bir qətnamələri yerinə yetirilsəydi, yəqin ki, Azərbaycan bugün bu qədər ədalətsizliklə üzləşməzdi və eləcə də digər ölkələrdə gedən proseslərdə də biz bunun əyanı təzahürün görərdik. Əlbəttə ki, onlar hər hansı bir qətnamələri qəbul etməklə əslində onun hər hansı bir belə deyək ki, nə mexanizmi var, nə ondan bir nüfuz qazanırlar. Əksinə, qeyd olunduğu kimi Rusiya məsələsində qərar verirlər sonra geriyə, onu çəkirlər təzədən o qərarı. Bütün bunlar onu göstərir ki, Avropa strukturlarının özləri bu günləri hər hansı bir qərarlarını, qətnamələrini yerinə yetirmək nəinki gücündədirlər, heç nüfuzunda da deyirlər. İkinci bir tərəfdən burada əgər qərəz varsa, burada ədalətsizlik varsa, hansı bir biz Avropa strukturunun bugün inana bilərik ki, onun qətnaməsinə də biz inanaq. Məsələnin mahiyyəti bundan ibarət ki, Rüfət müəllim, əgər burada qeyd olunduğu kimi, Azərbaycan bugünləri Cənubi Qafqazın lider ölkəsidir. Azərbaycan bugün böyük bir nəqliyyat dəhlizinə dünyanı qovuşduran bir ölkədir. Şərqlə qərbi, şimalla cənubu. Azərbaycan bugün dünyanın enerji təhlükəsizliyində və eyni zamanda Avropanın enerji təhlükəsində rol oynayan bir ölkədir. Və Azərbaycan bugün demək olar ki, dünyanın üçdə ikisini birləşdirən və biz bilirik ki, ötən il ölkəmizə dünyanın 150-dən artıq ölkə rəhbəri, hökumət başçısı gəlmişdi. Qoşulmama hərəkatı kimi bir nüfuzlu quruma artıq sədirlik edir və 3 il müddətində bu quruma sədirlik edəcək. Və burada qeyd olundu, Türk Əməkdaşlıq Şurası, Türk Dilli Ölkələrin demək bu şurasına rəhbərlik edir hal-hazırda 1 il müddətinə. Və Azərbaycan bugün, Azərbaycansız bugün Türkiyəsiz demək olar ki, nəinki bölgədə, dünyada hər hansı bir vacib məsələlərdə demək ki, təsəvvür etmək mümkün deyil dünyanın. Və belə bir vəziyyətdə Azərbaycana qarşı qısqancılıq, Azərbaycana qarşı məhz bu təcavüz əsas səbəbi oradan irəli gəlir ki, bu günləri Azərbaycan və Türkiyə artıq dünyada nüfuz sahibinə və söz sahibinə çevrilib. Və Azərbaycanda bugün gedən prosesləri görməmək mümkün deyil və onların ölkələrinin rəhbərləri də bunu etiraf edir, onların parlamentləri də bunu etiraf edir. Sadəcə olaraq onlar bugün Azərbaycana qarşı təzyiq metodu ona görə seçirlər ki, qeyd olunduğu kimi, Cənab Prezident qeyd etdi ki, biz heç bir ölkədən asılı vəziyyətdə deyilik. Azərbaycan özü öz siyasətini müəyyən edir, istər daxili olsun, istər xarici olsun və Azərbaycan bugün heç bir ölkənin diktəsi ilə oturub durmur. Azərbaycanın özünün müstəqil siyasəti var və Azərbaycan öz siyasəti ilə də hərəkət edir. Və bütün bunlar, əlbəttə ki, onlar öyrəşiblər ki, diktə eləməyə hər hansı bir ölkələrdə öz, belə deyək ki, nüfuz dairələrində olan hakimiyyətləri idarə etməyə. Əlbəttə ki, bugün Paşinyanı idarə edirlər, burada Nəzakət xanım da qeyd etdi. Və idarə edilən bir hakimiyyətə qarşı onlar hər hansı bir qətnamə qəbul etməyəcəklər. Amma Azərbaycan prezidenti, Azərbaycanın milli maraqlarını əsas götürən siyasət yürüdür. Həm ölkədə, həm beynəlxalq siyasətdə. Ona görə də Azərbaycan prezidentinin nüfuzu bu günləri həm beynəlxalq qurumlarda, biz baxaq cənab prezidentin səfərlərinə və o səfərlərdə demək olar ki, dünyanın aparıcı ölkələrində keçirilən həmin o mətbuat konferanslarına, briefinglərinə, Ermənistan prezidenti kim qarşılayır, kim qəbul edir? Heç kəs. Amma Azərbaycan prezidentinin demək görüşlərinə ən nüfuzlu şirkətlərin rəhbərləri, ölkə başçıları, prezidentləri gəlir və Azərbaycan prezidentinin ölkəmizdə keçirdiyi, qəbul etdiyi demək gündəlik, aylıq və illik biz görüşlərə baxaq və eyni zamanda cənab prezidentin səfərlərinə baxaq. Dünyanın heç bir ölkəsi ilə müqayisə olunmaz dərəcədə Azərbaycan bu günləri böyük bir artıq regional lider ölkəyə çevrilib. Belə dünən demək yenə də NATO-nun və Rusiyanın baş qərargah rəislərinin ölkəmizdə keçirilən məhz görüşü, dünyanı narahat edən problemləri müzakirə etməsi və məhz bunun üçün Bakının seçilməsi bir daha onu göstərir ki, Azərbaycan həqiqətən də bugün doğrudan da ona görə qısqancılıq yaradıb ki, o ölkələrdə ki, çünki ölkəmiz bu günləri dünyada nüfuz sahibidir və ölkəmiz həqiqətən də bugün lider ola malikdir.
suala əlaqəsi biləsiniz. İcaza versəz, yəni, çox maraqlı sual verdi xanam, həm də aktual sualdır. Yəni, mən də xatırlamıram ki, Avropa Şurası bu illərdə hansısa bir qətnamə qəbul edə və o qətnamə reallaşa. Biz sanki Avropa Şurası və digər qurumlar biraz cəza mexanizmlərinə çevriliblər. Yəni, bir çox dövlət bu təşkilatlara üzv olmayıb ki, bunları cəzalandırasın. Əlbəttə, əgər yoldan sapma varsa, qanunları riayət olunsa, müəyyən cəza mexanizmlərini hərəkətə gətirə bilər. Amma Avropa Şurasında daha böyük Birləşmiş Millətlər Təşkilatı var. Dörd qətnaməsi var. Məgər o dörd qətnamə yerinə yetirilmir? Yəni, bugünkü heç Amerika Birləşmiş Ştatları BMT-ni saymır bugün. Öz bildiyi siyasi yoluna gəlir. Yəni, güc kimdədirsə, o da fikirləşir ki, ədalət yandı. Amma Avropa ilə əməkdaşlığa gəldi. Rufus bəy yaxşı xatırlatdı ki, məsələn, dünən burada Rusiya və NATO-nun komandanları görüşdü. Bu da vacibdir ki, məsəl üçün, görüş yeri kimi fikir verin. Nə Tiflisi seçdilər, nə İrəvanı. Tiflisi ona görə seçmirlər ki, Gürcüstan NATO üzvlüyü hədəf qoyub, Rusiya ilə müharibəsi olub, Rusiya ilə diplomatik münasibəti. Ora da ki, Rusiya generalı gəlməz. İrəvanın niyə olmazdı? Orada da tam tərsinə, Rusiyanın siyasi hərbi forpostu, orada NATO generalı getmək. Azərbaycan hərbi bloklardan bərabər məsafədədir. Amma burada bir məsələni də nəzərə almaq lazımdır. Baxmayaraq ki, biz tutaq ki, NATO üzvlüyü qarşımıza hədəf qoymamışıq. Rusiyanın təsis etdiyi kollektiv təhlükəsizlik müqaviləsi təşkilat üzvlüyü hədəf qoymamışıq. Amma Rusiya ilə hərbi əməkdaşlığımız var, hərbi texnika alırıq. NATO ilə də çıxan əməkdaşlığımızla Əfqanistanda əməkdaşlıq edirik. Ordumuz NATO standartları istiqamətində inkişaf edir. Avropa İttifaqına gəldikdə, Avropa, əsas ticarət partnerlarımız Avropa İttifaqı ölkələrdir. Bundan biz imtina edəmək, bu əməkdaşlığı biz davam etdirmək. Ona görə, bəli, Avropa Şurası ilə bağlı indi bizim müəyyən təqiqlərimiz ola bilər. Amma bu deməkdir ki, deyək ki, biz Avropa istiqamətinə sapa bilər və Avropa İttifaqı ilə Bakı arasında danışıqlar gedir. Biz strateji saziş imzalamalıyıq Avropa İttifaqı və bu ildən başlayaraq da bizim qaz tariximizdə ilk dəfə olaraq məhz Avropaya nəql olunacaq. Ona görə Avropa ilə bizim, bu demək deyək ki, Avropa Şurasını sərt tənqid ediriksə, biz Avropa inteqrasiyasını imtina edirik. Əslə belə deyil. Avropa ilə əməkdaşlıq, siyasi təmaslarımız, iqtisadi əməkdaşlığımız, hərbi əməkdaşlığımız davam edəcək. Həm də Avropa Şurasının qətnaməsi bütün Avropanın aid deyil. Avropalılar özü belə, Avropa Şurası indi baxsaq ciddi təşkilat sayılır. Ondan sonra ciddi təşkilatlar nədir? NATO-dur, Avropa Parlamenti, digər təşkilat. Heç onlar özü də, Avropalıların özləri də bu sadə Avropa Şurası ciddi bir təşkilat hesab etmir. Əlbəttə, İngiltərənin, Böyük Britaniyanın tərk eləməsi Avropa Birliyini bu bir daha onu göstərir ki, əgər İngiltərə kimi bir ölkə, nüfuzlu bir ölkə, Avropanın mərkəzi ölkəsi bu qurumu tərk eləyirsə, deməli ki, narazıdır ki, tərk eləyir. Və bütün bunlar onu göstərir ki, biz bəli, tamamilə haqlısınız ki, Avropa strukturları ilə əməkdaşlıq etməliyik. Amma bu ədalətsizlikdə, bu qərəzdə yox. Biz sadəcə iki tərəfli formada, əməkdaşlıq formatında bütün ölkələrlə münasibətlərimiz yüksəkdir. Amma onlar da demokratikləşməlidir. Onlar da öz içərilərində bir strukturlarında yenilik etməlidirlər. Həqiqətən də ikili standartları ortadan götürməlidirlər. Ədalətsizlik ədalətlə əvəz olunmalı və bu nə qədər ki davam eləyəcək, təbiidir ki, təkcə Azərbaycan yox, Böyük Britaniya kimi ölkələr tərk eləyəcək. Rufus belə Türkiyənin özünü götürün. 60 ildir Türkiyəyə qarşı ədalətsizlik edirlər. Avropa İttifaqının qapısında saxlatdırlar. Bütün kriteriyalar yerinə yetirib, amma Türkiyənin başı üzərindən görə nə qədər ölkəni götürür. Bu özü də ikili standartlardan xəbər. Avropa Şurası qlobal bir təşkilat deyil, biz onun qlobal bir addımlar gözləyək. Avropa Şurası Avropa qitəsini əhatə edən regional bir qurumdur və ona görə də onun BMT ilə müqayisəsi biraz məncə yol verilməzdir. Çünki BMT universal beynəlxalq təşkilatdır, amma Avropa Şurası dediyimiz kimi, elə adından da göründü kimi, Avropa qitəsini əhatə edəcək bir təşkilatdır. Bununla belə dünyanın ən inkişaf eləmiş ölkələrinin daxil olduğu təşkilatdan əlbəttə ki, bizim də gözləntilərimiz çoxdur. Necə ki, Avropa Şurasının Azərbaycan qarşısında öhdəlikləri olub və eyni ilə də Avropa Şurasından əlbəttə ki, bizim də gözləntilərimiz çoxdur. Avropa Şurası düzdür, bu daha çox insan hüquqları və demokrasiya sayəsində fəaliyyət göstərən bir təşkilatdır. Amma onun əlbəttə ki, təsir mexanizmləri çoxdur. Lakin hər bir təşkilatda olduğu kimi, əlbəttə ki, soyuq müharibədən sonra formalaşmış bu sistemdə yer alan təşkilatlar kimi, Avropa Şurasının özü də təsirlərə məruz qalan təşkilatdır. Orada müəyyən maraqlar, lobby qruplarının maraqları rol oynayır və orada həm Amerikanın lobby qrupası var, Rusiya tərəfdarları olan lobbyçilər var, anti-Rusiya var və üzvlərdən hansı tutalım ki, Rusiya ilə, Çin ilə yaxınlaşma münasibəti həyata keçirirsə, dərhal ona qarşı təzyiq mexanizmləri işə düşür və Azərbaycanın da mənə gəlir ki, son illərdə, son dövrlərdə Rusiya ilə yaxınlaşmada müəyyən addımlar atması, Lavrovun Bakıya səfəri zamanı müqavilənin imzalanması və s. Bunlar Azərbaycana qarşı münasibəti, belə deyək ki,
mənfiyə doğru çevirirdi. Amma həmin Avropa Şurası xatırlayırıq ki, Belarus Prezidenti Lukaşenkonu Avropanın son diktatoru adlandırırdılar. Və Avropa Şurasına nə Qazaxıstan, nə Belarus üzv kimi qəbul olunmamışdı. Lukaşenkonun və Nazarbayevin Rusiya yönümlü mövqeyinə görə. Amma bugün Pompeyanın səfərindən sonra Belarusa səfər elədi, Minska səfərindən sonra artıq İki tərəfli münasibətlərin inkişafı sayəsində müəyyən addımlar atıldı. Yəni, bu onu göstərir ki, hamısı siyasi maraqlar üzərində qurulmuş məsələrdir. Ən azı, yəni, Amerika Rus səfirini Belarusa yenidən göndərir. Əslində, sizin dediklərimiz nəzərə çıxarıb, ondan xəbər verir ki, yəni, indiki beynəlxalq münasibətlər sistemində qətnamələr deyil, maraqlar işləyir. Amerikanın marağı var ki, bugün Belarusla əlaqələri inkişaf etsin, çünki Belarusun da Rusiya ilə münasibətlərində müəyyən suallar yar. Və siz də doğru qeyd edir. Pompeo Minska səfər edir, Qazaxıstana səfər. Çünki siyasi maraqları bunu tələb edir. Bəli, siyasi maraqlar. Bu təşkilatlar ayrı-ayrı böyük hegemon güclərinin siyasi maraqlarının həyata keçirməsi vasitəsidir. Bir alətidir. Alətidir, bəli, bu faktdır. Təşəkkür. Növbəti suala keçin, Allah. Hər kəsi salamlayıram, Məhbubə Qurbanova. Bəziləri belə düşünür ki, biz bu təşkilatı tərk etsək, sözümüzü döyməyə tribuna tapmayacaq, belə desək, kənarda qalacaq. Siz də elə indicə də qeyd etdiniz ki, bu təşkilat çox da qlobal bir formada ciddi əhəmiyyətli təşkilat deyil. Bəs necə düşünürsünüz? Nə vaxta qədər biz dözməliyik ki, Avropa Şurası Azərbaycan haqqında qərəzli bəyanatlar versin? Niyə biz bu şuranı, bu Avropa Şurasını tərk etmirik? Biz Avropa Şurasını mən yenə də təşkilatını tərk edə bilmərik. Tənqidimizi deməliyik. Dövlət başçısı İlham Əliyev Türkiyənin Xarici İşlər Nazirindən görüşdü. Bircə fəaliyyət göstərir. Çünki bizə qarşı, tək bizə qarşı deyil bu müəyyən ədalətsizliklər. Türkiyəyə qarşı var, Ukraynaya qarşı var, öz Avropa dövləti olan onlar ki, tərk eləmir. Təsəvvür edin, biz tərk elədik. Tərk etdi, Ermənistan orada qaldı. Bizim əleyhimizdə nə qədər fəaliyyət göstərir? Düzdür, Türkiyə indi bizi müdafiə edəcək. Amma bizim olmadığımız yerdə onlar bizə qarşı fəaliyyət göstərir. Amma münasibət də bu qədər davam edə bilmir. Və təsadüfü deyir ki, dövlət başçısı Mövlüt Çavuşoğlu ilə görüşüb bir məsələni yenə də xatırlatdılar. Xatırlayın, bir toplantıda Azərbaycan prezidenti iştirak edir, Türkiyənin təmsilçisi yoxdur. Ermənistan prezidenti Türkiyənin əleyhinə tənqidlər sözüdür. Dövlət başçısı nə dedi? Dedi, Türkiyə yoxdursa burada, burada biz varıq, mən varam və mən onların yenə sizə cavab verəcəm. Eyni ilə Avropa Şurası. Yenə deyəm, tənqidlərimizi deyə bilərik. Ədalətsizliyə qarşı əslində mübarizə aparmaq. Bayaq Cavid bəy də qeyd etdi ki, və yaxud Elzarın bir şəhərində var idi, bir İtaliyanın millət vəkili Azərbaycan haqlı mövqeyi müdafiə edir. Belə millət vəkilləri Avropada var, Avropada Azərbaycanı dəstəkləyənlər var. Yəni, o demək deyil ki, Avropada hamı anti-Azərbaycan mövqeyində və Ermənistanı dəstəkləyir. Ola bilsin, 90-cı illərin əvvəllərində belədir, biz informasiya blokadasındayıq. 25 ildə Allah-ı şükür, o blokadan biz yardıq, bizim müdafiə edənlər var, bizlə əməkdaşlıq edənlər var. Avropanın, səhv etməyəmsə, 9 dövləti ilə bizim strateji sazışımız var. Avropa ilə əməkdaşlıq davam edir. Amma yenə də, əgər biz hesab ediriksə ki, Avropa Şurasının qəbul etdiyi qətnam, ədalət, mübarizə aparmaq. Amma oradan çıxsaq, bu doğru olmaz məncə. Mən düşünürəm ki, əlavə edirəm ki, yəni Avropa Şurası bugün biz kadrda da gördük ki, ASTV-nin demək müxbirinin Elzar bəyin ki, həqiqətən də burada onun koridorlarında əgər 300 neçə deputatı varsa, bunun cəmi 3-də 1-i qədər insan iştirak edirsə, bu onu göstərir ki, hələ həmin qurumun özünün öz içərisində həmin Avropa Şurasının özünə qarşı bir hörmətsizlik var və eyni zamanda qeyd olunduğu kimi Azərbaycanı dəstəkləyən orada kifayət qədər nüfuzlu Avropa demək ölkələri var və bu ölkələr Azərbaycanla bağlı o məsələ müzakirə olunan zamanda öz fikirlərini, demək, haqq səslərini qaldırıblar. Məsələ bundan ibarətdir ki, bu günləri əgər biz düşünürüksə ki, cənab prezidentin də qeyd etdiyi kimi, Avropa strukturları ilə və xüsusilə də AŞPA ilə də əməkdaşlıq edək, davam etdirək, bu Azərbaycanın ümumi demokratik bir yoludur və Azərbaycan bütün beynəlxalq qurumlarla iki tərəfli, üç tərəfli, çox tərəfli formatda ölkələrlə əməkdaşlıq edir. Amma məsələ bundadır ki, bəli, biz onun tərəfindəyik ki, həqiqətən də bu ölkələrdə vaxt çatıb ki, bir struktur yenilikləri olsun və doğrudan da islahatlar aparılsın. Əgər Avropa Şurasının özündə də bugün islahatlar aparılmayacaqsa, Avropa Birliyinin özündə də, Birləşmiş Millətlər Təşkilatında da islahatlar aparılmayacaqsa, onların sənədləri elə həm kağız üzərində qalacaq və eyni zamanda bu qərəzliyi davam etdiyi halda günün birində bütün ölkələr üzvlərini itirəcəklər və bir-bir ölkələr demək həmin qurumları tərk edəcəklər. Amma Azərbaycan bugün müharibəyə cəlb olunduğu üçün, bəli, bu günləri o strukturlarda öz
sözünü, səsini qaldırır və o strukturlar da Azərbaycanın ərazi bütövlüyünə əslində dəstəkləyir hər biri. Çünki Azərbaycan ərazisini dəstəkləməyən dünyada ikinci bir ölkə yoxdur ki, hər hansı bir Ermənistan istisna olmaqla. Ona görə də mən düşünürəm ki, biz Avropa strukturları ilə əməkdaşlığı məhz buna görə də davam etdirməliyik. Amma məsələ bundadır ki, əgər bu qərəz ortadan götürülməyəcəksə, bu qarayaxma kampaniyası davam edəcəksə, həmin strukturların özlərinin heç bir perspektivi olmayacaq. Qısa bir əlavə də eləmək istəyirəm xanımın sualına. Məsələn, ATƏT-i biz normal ədalətli təşkilat sayırıqmı? Yox, ATƏT-də ciddi tənqid edirik. 25 idi Qarabağ münaqişəsinin həlli ilə güya məşğuldu, turistik səfərlərdən başqa bir şey deyil. Amma ATƏT-dən ki, biz imtina etmirik, ATƏT-dən ki, biz çıxmırıq. Biz mümkün qədər çox bu təşkilatlarda öz sözümüzü deməliyik, bunun üçün qalmalıyıq o təşkilatlarda. Necə ki, Ermənistanı görürük ki, hətta özünə aid olmayan, dəyərlərinə aid olmayan təşkilatlarda belə heç olmasa müşahidəçi statusu alıb qalmağa çalışır ki, orada hansısa bir formada proseslərə təsir edə bilsin. Yəni, biz misallar çox gətirə bilərik ki, Türkiyənin özü NATO ilə nə qədər qırılma bir nöqtəsinə gəldilərsə də, Türkiyə hətta Rusiya ilə müttəfiqlik münasibətinə getdisə belə, yenə də o təşkilatı tərk eləmədi və israrla 60 ildən çoxdur ki, Avropa İttifaqının üzvü olmağa çalışır, can atır. Fransanın özü 60-cı ilərdə NATO-nu tərk elədi, NATO-nun hərbi strukturlarını, lakin yenə də Sarkozinin dövründə Fransa oraya qayıtdı. Yəni, biz xatırlayaq, Amerikanın, deməli, BMT-nin strukturlarını tərk eləmək, tədricən tərk eləmək siyasəti, məsəl üçün UNESCO-nu tərk eləmək siyasəti vardı ki, dünyada çox böyük təhdidə məruz qaldı və tənqidə məruz qaldı. Çünki az çox, yaxşı ya pis, dünyada sabitliyin, müasir beynəlxalq münasibətlərdə sabitliyin qarantı, hətta ən aşağı səviyyədə olsa belə bu təşkilatlardır. Və onların strukturlarından çıxmaq, dünyada böyük tənqidlərə səbəb ola bilər və müasir dünya sisteminin çökməsinə gətirib çıxara bilər. Ona görə biz daha çox əməkdaşlığa cavab atmalıyıq. Təşəkkür. Sonuncu sualda alaq, Hacı Doyun. Salamlayıram mərkəzi. Bir sayı dost mərkəzinin könlüsü Babayeva Dünya xanım. Sualım artıq faktiki Xristiyan klubuna çevrilən Aşbağ'ın sesiyalarını izlərkən belə bir təsəvvür yaranır ki, rəyasət kürsüsündə oturanlar hakimdir, qalanları günahkar. Niyə biz də bizim kimi günahkar ittihama uğrayan dövlətlər buna göz yummalıyıq? Axı bu xronika hal alıb. Bu həm də bir yaxşı sualın davamı kimi. Birincisi, yəni mən Avropa Şurasını Xristiyan klubu adlandırmazım. Xristiyan klubu Avropa İttifaqı sayıla bilər, çünki bir dənə müsülman ölkəsi orada yoxdur. Amma pis yaxşı Avropa Şurasında biz varıq, Türkiyə var, Avropa ölkələrindən Albaniya var ki, müsülman ölkəsidir, Bosniya var, o da müsülman ölkəsidir, başqaları da var. Yəni, xristiyan klubu saymaz. Amma sizin sualınızda həqiqətən məntiq var ki, necə olur həmişə, məsələn, Azərbaycanla bağlı qətnamələr qəbul olunur? Yox, yəni, mən xatırlayıram, Azərbaycan da bəzi məsələləri qaldırıb, orada müxtəlif ölkələrlə bağlı. Hətta Azərbaycan orada təmsil edən bir qrup millət vəkili müxtəlif ölkələr üzrə həm məruzəçi də olublar. Bizim bir neçə millət vəkili. Yəni, o ölkələrdə gediblər, tədqiqat aparılır, monitorik aparılır. Yox, biz o fəaliyyətdə iştirak edirik. Sadəcə düşünəm ki, bu biraz da kulis oyunları olmalıdır. Yəni, bizə qarşı qətnamə qəbul olunsa, deməli, orada o rəhbəridə bu bağlı qapılar arasında müzakirə olunub. Ola bilsin, erməli lobbisinin istisna deyil, təsiri də olub. Azərbaycanın gözü götürməyən qruplar da orada olub. Bağlı qapılar arxasında bu müəyyən qətnamələr hazır. Bizim borcumuz və vəzifəmiz onlara qarşı mübarizəni gücləndirmək. Türkiyə bizim müttəfiqimiz. Çalışmalıyıq ki, necə ki, Elzar Ağayev şərhində dedi, İtaliya və ya digər millət vəkili Azərbaycan haqlı mövqeyini dəstək. Çalışmalıyıq o cür millət vəkillərinin sayını artıraq. Mübarizəmizi gücləndirmək, Rufis mənlə mən də razıyam, mübarizəmizi gücləndirmək Türkiyə yanımızdadır, Ukrayna yanımızdadır, Rusiya da dəstək verir Avropa Şurasında. Bir çox Avropa ölkəsində iki tərəfli münasibətlərimiz var. O millət vəkilinə özləyinlə də işləmək lazımdır. Çünki axı təcrübədə olub ki, Azərbaycan xeyrinə də Qarabağla bağlı qətnamələr qəbul olunub. Demək istəyənə biz bu nəticəni əldə edə bilirik. Siz obyektiv qərar verən deputatlar, yəni Azərbaycan obyektiv münasibəti olan deputatları qeyd edirsiniz, amma onların özlərinə qarşı da biz bəzən qərəzin şahidi oluruq və Azərbaycan bəzi sövdələşmələr. Hürmətli Mövlud Çavuşoğlu ilə görüşündə ona dedi ki, biz xatırlayırıq, siz Avropa Şurası Parlament Assambleyasının rəhbəri olarkən Azərbaycana münasibətdə heç vaxt imkan vermirdiniz ki, təzyiq vasitələrindən istifadə olunsun. Həqiqətən də bu onu göstərir ki,
qurumun rəhbərliyində təmsil olunan şəxslərin kimliyi də, hansı bir ölkəyə münasibəti, subyekti münasibəti də burada bir müəyyən rol oynayır. Məsələn, xatırlayırıq ki, Mövlüt Çavuşoğlunun özünə qarşı erməni lobbisi orada çox hərəkətə keçmişdi Avropa Şurasında rəhbər vəzifədə olarkən və məhz Dağlıq Qarabağa aid alt-komitə yaradılmasında, alt-komitə yaradılmasını o təşəbbüslə çıxış eləmişdi və buna nail olmuşdu. Bu da onu göstərir ki, yəni şuranın rəhbərliyində də orada da əlbəttə ki, insan amili var, subyektiv faktorlar var. Rəhbərliyin hansı ölkəyə bir qərəzi ola bilər, təşkilatın özünün, yəni hansısa bir ölkəyə siyasi dediyimiz kimi maraqlardan münasibəti ola bilər. Amma biz onu da xatırlayaq ki, Ermənistanın özünə qarşı Avropa Şurası Venesiya Komissiyası da dəfələrlə tənqidi rəylər qəbul edibdir. Yəni ki, demək ki, bu təşkilat bir mənalı sürətdə yarandığı dövrdən bəri Ermənistanı daima tənqid tərəfini saxlayıb, Azərbaycanı tənqid edib, bu da düzgündür. Elə cənab prezidentin özü Avropa Şurasında Azərbaycan nümayəndə heyətinin rəhbəri olarkən bir sıra uğurlu qətnamələrin qəbul olunmasına nail olubdur. Deməli ki, bunların daha çox işləmək, daha çox inandırmaq və belə deyək ki, bir də ki, o informasiya mənbələrinin etibarlığı, çünki Avropa Şurasının bu mənbələri hardan alır ölkə daxilindən, kimlərdən alır? Bu mənbələrin etibarlığı məsələsini qaldırmaq lazımdır ki, hansısa bir qeyri hökumət təşkilatı tutalım, qrant almaq naminə götürür, siyasi məhbus siyasi tərtib eləyir öz tərəfindən, onu göndərir və bunun əsasında bir dövlətə qarşı rəsmi bir təşkilat tərəfindən belə bir qətnamənin qəbulu bu iki tərəfi münasibətləri əlbəttə ki, sarsıdır, zərbə vurur. Bax, bu mənbələr araşdırılmalıdır. Orada təxribatçılıq, pozuculuq fəaliyyətində məşğul olan təşkilatlar mənə elə gəlir ki, bu məsələdə məsuliyyət daşıyırlar. Burada mən, Üfət müəllim, bir məsələni qeyd eləmək istəyirəm ki, biz kadrlarda da gördük və haqlı sual verildi ki, əgər bu qədər itlərdən, atlardan və digər vasitələrdən istifadə olunub, demək ki, həmin ölkələrdə küçə yürüşlərində mitinglərə belə dözüm yoxdursa və eyni zamanda bu qədər insanlara belə deyək ki, bu cür divan tutulursa və həyəcansız baxmaq mümkün deyil bu kadrlara, onda niyə görə Avropa Şurası və onun parlament asambliyası bu qədər ədalətsiz mövqeydə olur? Əslində, burada məsələnin mahiyyəti bundan ibarətdir ki, Rüfət müəllim, onlar həqiqəti bilirlər. Onlar bilirlər ki, Azərbaycan haqq və ədalətin yanındadır və Azərbaycan da hər hansı bir demokratik prosesdə bir problem yoxdur. Yəni, ölkədə islahatlar da gedir, ölkədə seçkilər də keçirilir, ölkə mediası da azaddır, mətbuat da, siyasi partiyalar da, kütlə informasiya vasitələr də, internet də hamı istədiyi kimi fikrini yazır və hamının Facebook səhifəsi, hamının Twitter və Instagram səhifəsi var, istədiyi fikri çatdırır və dərhal hamı görür. Yəni, onlar əslində həqiqəti gözəl bilirlər ki, Azərbaycan həqiqətən də bu günləri demokratik ölkədir, Azərbaycan inkişaf edən ölkədir, sadəcə qısqanclıq var, sadəcə burada qərəz var. Ona görə də bu məsələlər var və ikinci bir tərəfdən də nə olmasından asılı olmayaraq Azərbaycanla bugün diktə dilində danışmaq mümkün deyil. Azərbaycanın bugün iqtisadi qüdrəti, siyasi qüdrəti, hərbi qüdrəti və Azərbaycanın bugün bütün qəbul demək dünyada qazandığı naliyyətlər onu deməyə imkan verir ki, bizim ölkəmiz elə həmişə necə ki, haqq ədalətin yanında olub, bundan sonra da yanında olacaq və ölkənin milli maraqları ölkə rəhbəri üçün əsas olub və bundan sonra da olacaq. Təşəkkür edirəm hər birinizə. Bizə ayrılan bir saatlik vaxt artıq yekunlaşdı və söhbətimizdən hasil olan nəticə ondan ibarətdir ki, Avropa Şurasında hazırda ciddi böhran yaşanır və bu böhran özünü həmin o üzv dövlətlərə münasibətdə ikili standartlar şəklində büruzə verir və bu münasibət dəyişməzsə, bu qərəz siyasi alətə çevrilmə mexanizmi dəyişməzsə, heç onun özünün gələcəyi haqqında perspektivlər çox da xoş şey vəd etmir. Sonunda fikriniz var, buyurun, buyurun, əvvət. Fikir söyləmək istəyərdim. Bunların hamısı ona hesablanıb ki, son vaxtlar Azərbaycan dünyada elə bir dinamik bir sürətlə inkişaf edir. Bu sayəsiz olaraq Azərbaycana qarşı qısqanclıqdır və biz buna dözməliyik, ancaq susmamalıyıq. Sözümüzü sona kimi deməliyik. Bəli, bir halda ki, həm də haqlıyıq, onun da susmaq qətiyyən yeri olur. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.